Salam hörmətli izləyicilər, yeni işimizə başladıq. İşin axırına qədər sizlərlə çəkib tanış edəcəm bugünkü işimiz Qrişa yox, fərqli bir çardağdır. Çardağın adı xaricdə Avropada pergola deyilir. Gün qırıcı kimi bir şeydir. İnşallah ki, tamamladıqca sizlərlə tanış edəcəm. Videomuzu bəyənin, kanalımıza abunə olun, like atın. Videolarımızı sona qədər izləyin, əməyə hörmət olaraq. İnşallah ki, abunələrin sayının artmağını gözləyirəm. Salam hörmətli izləyicilər. Bugün hər bir fərqli bir üsulda çardaq yığırıq. Avropada buna pergola deyilir. Bizlərdə gün qırıcı deyilir. Yəni modern üsulda gedir. Biraz təbiidir deyilənə görə. Yəni yağışı havanı keçirdir, amma gün şüalarını keçirtmir. Burada səbəb gündən qorunmaq üçün çardaq yığılmaq. Burada işimizin gedişatı bu vəziyyətdədir. Birinci qolnikləri ...45 dərəcə ilə 15-15'ə profilə vurulur. 45 dərəcəni almaq üçün də belə bir şablon düzəltmişik ki, heç biri bir-birindən fərqli olmasın. Şablon geri bir tərəfdən, yəni bu tərəfdən. Hər bir tərəfin sağın, solun öz şablonu var. Qoyruq arasına, qoyduq vurmur gedir, qoyduq vurmur gedir. Yəni bir-birindən fərqlənmir. Hal-hazırda taxtanı da vurmağa başlamışıq. İnşallah ki, işin gedişatında. Çəkib sizlərlə paylaşacağım. Bu evi də yəqin ki, köhnə videolarımızdan köhnə izləyənlər tanıyır. Həsələ 5-6 ay olar bunu vurmuşum. Bu da onun hamam kabinasıdır. İnşallah ki, işləri yekunlaşır. Qarımızın bir hissəsini vurmuşuq. İnşallah ki, iş davam edir. Thank you.
Hörmətli izləyicilər, bu da Pergolanın işdən çəkilişidir. Demək olar ki, işimizi inşallah yekunlaşdırırıq. Bu evi də köhnə videolarımıza baxanlar bilir. 4-5 ay bundan qabağa yığmışdıq. Hava biraz buludlu olduğuna görə biraz rəngi tünt görsən, amma qəşəng rəngi var taxtanın. İnşallah ki işin yekununu da göstərəcəm sizə. İşimizi bitirdik. Pergola hazırdır. Gözəl də çıxdı. Taxtanın aralı olmağına baxmayaraq, gün yerini dəyişən kimi hər yeri kölgələyir. Bu gün də işimizi bitirdik. İnşallah ki işlərimizin ardı gələcək. Videolarımızı çəkib sizlərlə paylaşacağıq. Sağ olun, salamat qalın.